Ermənistandan Rusiyanı qəzəbləndirəcək addım. Zelenski İrəvana səfər edəcək. Ölkədə və dünyada daha nələr baş verib? Günün saat 12 buraxılışında agah olacaqsınız. İndi isə anonslardan başlayıq. Ukrayna müharibəsinin 2 illik nəticələri. Başkomandanlığın rəsmiləri Baku TV-yə danışdılar. Ya oğlunuzun gizli dəfin mərasiminə razı olacaqsınız, ya da o həbsxanada bastırılacaq. Navalny'nin anasına xəbərdarlıq edildi. Burada avtomobil paketmi olar? Xeyr, olmaz. Edirsə mi? Edirəm, hə. Axşam saatıdır ona göre, yoksa? Axşam saatıdır, bəli, boşluqdur ona göre. Gecənin qaranlığından istifadə edənlər, velosiped zolaqlarında avtomobillər qanunsuz parklanır. İndi isə təfərrüatı ilə başlayanda cəmi bir neçə gün uzağı bir həftə davam edəcək ehtimal olunsa da Rusiya-Ukrayna müharibəsi artıq 3-cü ilinə qədəm qoyur. Arxada qalan 2 ili dəyərləndirərkən çox acılı bir mənzərə ortaya çıxır. Bu müharibə yarım milyondan artıq insanın həyatına son verib, 10 milyondan artıq insan isə doğma ocağından didərgin düşüb. Bununla belə 2-ci Dünya müharibəsinin sonraki dönəmdə ən böyük silahlı qarşı durma sayılan Rusiya-Ukrayna müharibəsi davam edir. Gedən proseslər isə necə deyərlər, bu xəmirin hələ çox su aparacağını deməyə əsas verir. Fevralın 24-də Rusiyanın Ukraynada apardığı müharibənin 2 ili tamam olub. Hərbi qarşı durmanın fəsadları da hər keçən gün artır. Artıq demək olar ki, ölkənin bütün vilayətləri hər ay və ya hər həftə hava hücumuna məruz qalır. Ukrayna əhalisinin təqribən 1/4-ü ölkəni tərk edib. Buna baxmayaraq, Ukrayna hələ də müqaviməti davam etdirir, yeni səfərbərliyə də hazırlaşır. 2 il ərzində Ukraynalılar Rusiyaya qarşı səmərəli mübarizə apara biliblər. Rəsmi statistikamızda bunu çox sübut edir. Belə ki, 400 mindən çox Rusiya hərbiçisi Ukrayna Silahlı Qüvvələri tərəfindən məhv edilib. Bugün bu rəqəm 408 mini aşıb. Həmçinin cəbhədə 6530 Rus tankı məhv edilib. Bunlar əsasən ən son modellərdir. Rusiya hazırda ötən əsrin 50-60-cı illərinin texnikasını döyüş meydanına çıxarır. Biz həmçinin Rusiyanın 12500-dən çox zirehli döyüş maşını, 1000-dən çox raket zərbəsi sistemi, 680 zenit müdafiə sistemi və ən əsası 340 təyyarəsini məhv etmişik. Bunlar əsasən su tipli bombardmançılardır. Bu rəqəmlər durmadan artır. Çünki Ukrayna silahlı qüvvələri hər gün işğalçı qüvvələrin texnikasını və şəxsi heyətini məhv edir. Rusiya hər gün minə yaxın canlı qüvvə itirir. Ukrayna qoşunları həmçinin Qara dənizdə Kırım yarımadasının azad edilməsi əməliyyatını uğurla həyata keçirir. Rusiyanın Qara dəniz donanmasının suüstü və sualtı gəmiləri fəal şəkildə məhv edilir. Onlar Ukrayna sahillərindən uzaqlaşdırılır. Artıq işğalçının 25 gəmisi məhv edilib. Bugün Ukrayna silahlı qüvvələri ən son silahlara, xüsusən Patriot hava hücumundan müdafiə sistemlərinə malikdir və biz yaxın gələcəkdə F-16 təyyarələrini və bir çox digər müasir silah növlərinin çatdırılmasını gözləyirik. Demək lazımdır ki, tam miqyaslı işğal başlamazdan əvvəl Ukraynanın əvvəlcə 44 min kvadrat kilometr ərazisi Rusiya tərəfindən işğal edilmişdi. Müharibə başlayandan sonra isə işğalçı ölkə ərazimizin daha 64600 kvadrat kilometrini işğal edib. Ancaq qeyd etmək lazımdır ki, Ukrayna müdafiə qüvvələrinin əks hücum əməliyyatları ilə 40 min kvadrat kilometr ərazi də azad edilib. 40 000 kilometr kvadratlıq teritoriya Ukrayna vid rusiyskih okupantiyyə. Ukraynada 2 il davam edən müharibədə Rusiya faktiki olaraq əsas məqsədlərinin heç birinə nail ola bilməyib. Onlar Xarkovdan Odessaya qədər Ukrayna ərazisini işğal eləyə və Dnestriyanaya çıxışı təmin edə bilməyiblər. Bundan başqa, Rusiya Kiyevi tuta bilməyib, Qara dənizdə mütləq nəzarəti təmin etməyib, hətta müəyyən məğlubiyyətlərə uğrayıb. Məsələn, Moskva Ukraynaya qarşı geniş miqyaslı müharibəyə başlamaqla ölkənin cənubunda Qara dəniz sahillərinə nəzarəti ələ keçirmək istəyirdi. Onlar nəinki bu planı həyata keçirməyib, hətta Sevastopoldan qaçıb, Qara dəniz flotiliyasının bütün döyüş heyətini buradan çıxarıblar. Onların itkilərini nəzərə alsaq, onu donanma adlandırmaq olmaz. Beləliklə, Rusiya bir-birinin ardınca məğlubiyyətlərə düçar olur. O, Baxmutun işğalından bir il sonra 29 kvadrat kilometr ərazisi olan kiçik Avdiyevka şəhərini tuta bilib. Amma bu istiqamətdə hücumlar zamanı həm canlı qüvvə, həm də hərbi texnika baxımından ciddi itkilərlə üzləşib. Bu, Ukraynanın itkilərindən dəfələrlə çoxdur, amma Rusiya bunu böyük tarixi qələbə kimi təqdim eləməyə çalışır. O, 2 ildir özündən həm əhali, həm ərazi, həm hərbi texnika, həm də şəxsi heyət və s. baxımından bir neçə dəfə kiçik olan ölkəyə qarşı döyüşür.
Qeyd edək ki, hazırda Ukraynanın cənub və şərq vilayətlərinin hamısında şiddətli döyüşlər davam edir. Davam edirik. Görünür, bu yaxınlarda onsuz da yaxşı olmayan Rusiya-Ermənistan münasibətləri daha da gərginləşəcək. Çünki Ukrayna lideri Volodymyr Zelenskinin İrəvana səfəri gözlənilir. Məlumata görə səfər mart ayına planlaşdırılır. Ukrayna Prezidenti Volodymyr Zelenski yaxın vaxtlarda Ermənistana səfər edəcək. Bu barədə erməni mətbuatı məlumat yayıb. Etibarlı mənbəmizin bildirdiyinə görə hazırda Ukrayna Prezidentinin Ermənistana səfər hazırlanır. Lakin səfərin tarixi son olaraq dəqiqləşdirilməyib. Vaxtla bağlı Ukrayna tərəfi ilə danışıqlar aparılır. Volodymyr Zelenskinin İrəvana martda gələcəyi gözlənir, deyə nəşr qeyd edib. Onu da bildirək ki, Ukraynanın Ermənistandakı müvəqqəti işlər vəkili Valeri Lobaç saytın sorğusuna cavabında məlumatı təksib etməyib. Rusiyalı müxalifətçi Aleksey Navalny'nin ölümü ilə bağlı müəmma davam edir. Artıq 10 günə yaxındır ki, həbsxanada həyatını itirən siyasətçinin ölümünə aydınlıq gətirilməyib. İşin içində sanki bir iş var, çünki müxalifətçinin anasına da xüsusi xəbərdarlıq edilib. Ya ana oğlunun gizli dəfn edilməsinə razılıq verməli, ya da Navalny'nin nəşi də sağlığında olduğu kimi həbsxanadan çölə buraxılmayacaq. Fevralın 16-sında həbsxanada müəmmalı şəkildə dünyasını dəyişən Rusiyalı müxalif siyasətçi Aleksey Navalnının anasına xəbərdarlıq edib. Ya o oğlunun gizli şəkildə dəfn olunmasına razılıq verəcək, ya da mərhum müxalifətçi həbsxanada dəfn ediləcək. Bu barədə siyasətçinin mətbuat katibi Kira Yarmış məlumat verib. Bir saat əvvəl müstəntiq Aleksey'in anasına zəng edərək ultimatum verib ki, ya 3 saat ərzində o ictimai şəkildə gizli dəfn mərasiminə razılıq verəcək, ya da Aleksey həbsxanada dəfn ediləcək. O istintaq komitəsi ilə danışıqlardan imtina edib, çünki komitə onun oğlunu necə və harda basdıracağına qərar vermə səlahiyyətinə malik deyil, deyə Kira Yarmış vurğulayıb. Onun sözlərinə görə Lyudmila Navalnaya oğlunun ölümünün səbəbi müəyyən olunduğu andan sonra 2 gün ərzində müstəntiqləri meyidi təhvil verməyə məcbur edən qanuna əməl olması tələb edir. Bundan əvvəl Lyudmila Navalnaya istintaq komitəsinin əməkdaşlarının ondan siyasətçinin gizli dəfnə razılıq verməsi tələb etdiyini bildirən video müraciətlə çıxış edib. Mərhum siyasətçinin anası, onlar dəfnə gizli şəkildə vidalaşmadan keçirilməsini istəyirlər. Onlar məni qəbristanlığın kənarına təzə bir qəbir aparıb, oğlunuz burdadır demək istəyirlər. Mən buna razı deyiləm, deyə bildirir. Qadından dəfn mərasiminin yeri və tarixi ilə bağlı qərar verməsi istənilib. Bu arada Rusiyanın məşhur simaları və ictimai fəalları sosial şəbəkələrdə Navalnının meydini anasına qədər şüarı ilə kampaniyaya başlayıblar. Xatırlayırsınızsa, bir müddət öncə kişinin 7 ildən sonra övladının bioloji atası olmadığını öyrənməsi ilə bağlı xəbər yayıldı. Bu xəbər cəmiyyətdə bir mənalı qarşılanmadı, fikirlər haçalandı. Beyinlərdə bir çox suallar yarandı. Valideynlər boşanma qərarı verərsə, ana bioloji atası olmayan kişidən aliment tələb edə bilərmi? Qanunvericilik nə deyir? Beynəlxalq təcrübədə bu məsələ necə tənzimlənir? Sualların cavabı növbəti materialda. Kişi 7 ildən sonra övladının bioloji atası olmadığını öyrəndi. Bir müddət əvvəl yayılan bu xəbər bəzi sualları gündəmə gətirdi. Xatırladaq ki, süni mayalanmadan övlad sahibi olan valideynlər boşanarkən qadın məhkəmədə həyat yoldaşının övladının bioloji atası olmadığını demişdi. Bəs süni mayalanma yolu ilə uşaq sahibi olan valideynlər boşanma qərarı verərsə, ana övladının bioloji atası olmayan kişidən aliment tələb edə bilərmi? Süni mayalanma ilə və yaxud təbii mayalanma ilə uşağın dünyaya gəlməsinin hər hansı bir fərqi yoxdur. Təbii ki, süni mayalanmada da doğulan uşaq ona doğum haqqında şərtnamə verilir və otoqrafasında qadının rəsmi nikahda olduğu əri yazılır. Beləliklə, nə qədər ki, uşağın doğum haqqında şərtnaməsində ata kimi qeyd olunan şəxs sağdır, boşanıbsa da, deməli, uşaq 18 yaşına çatana qədər hələlik hər hansı bir mübahisə yaranmayıbsa, deməli, həmin şəxs süni mayalanma yolu ilə doğulmuş uşağına 18 yaşına qədər, uşaq 70 yaşına çatana qədər aliment ödəməlidir. Hüquqşünas onu da bildirdi ki, alimentin ləğv olunması yalnız bir halda mümkündür. Əgər şəxsin atalıq faktı bioloji olaraq sübut olunmazsa, bu məhkəmə prosesində həll olunur. Bundan sonra şəxsin atalıq öhdəliyi qalmır. Prosesin dünya təcrübəsində necə həyata keçirildiyini də öyrəndik.
o uşağı ata kabul etmirsə, genelde Norveç'de sosyal refah qurumu bu işin devlet tarafından ciddiyetle təqib olunur ve bu süreçte eğer aile belli bir süre sonra ayrılırsa, devlet burada onların özellikle uşağın haklarını təmin etməkdə, qorumaqda mükəlləfdir. Onun üçün əgər ailənin maddi imkanları əlverişli deyilsə, dövlət uşağı 18 yaşına qədər o təqaüd verir. Görünən odur ki, ölkədə, eləcə də dünyada qayda oxşardır. Yəni bu tərəflərin şəxsi iradəsi və istəyindən asılı olaraq həyata keçirilir. Devam edirik. Bildiyiniz kimi bir müddət öncə paytaxtda velosiped zolaqları çəkildi və gündüzlər bu zolaqlarda demək olar ki, hərəkət edən dayanan avtomobil görünmür. Lakin axşam düşür dediklerimizin əksini müşahidə edirik. Sürücülərin gündüzlər girməyə qorxduğu çəkindiyi zolaq axşamlar parkingə çevrilir. Elə əməkdaşımız Mürvət Zülfüqarov da sözü gedən məsələni işıqlandırıb izləyək. Bura 28 may metro stansiyasını qarşıdır və ərazidə velosiped zolağı var, hansı ki burada velosipedlərin hərəkəti üçün nəzərdə tutulub. Gündüz saatlarında burada avtomobillər park etmirlər, etsələr polis əməkdaşları tərəfindən cərimə olunurlar. Axşam saatlarında isə mənzərə biraz fərqlidir. Görünür bəzi sürücülər havanın qaranlığından və polis əməkdaşlarının ərazidə yoxluğundan istifadə edib burada avtomobillərini park edirlər. Burada avtomobil park etmək olar? Xeyr, olmaz. Edirsə mi? Edirəm, hə. Axşam saatıdır ona görə, yoxsa? Axşam saatıdır, bəli, boşluqdur ona görə. Həm də adam gözləyirəm. Bəs cərimə olunsaq necə? Cərimə olunsaq, heç də. Ərazidə həm də kamera var. Kamera, ona görə belə saxlamışam ki, çəkməsin deyə. Burada avtomobil park etmək olar, yoxsa olmaz? Yox, mal gətmiş, indi çıxırıq. Olmaz, düz deyirsən. Olmaz, hə? Bəli, bəli. Burada park etmək olmaz, bilirsiniz yəqin ki, velosiped zolağıdır. Mən dostumu düşürdürəm, qardaş. Elə. Sən qalanlar. Amma cərimə oluna bilərsiniz də. Getdim, qardaşım, getdim. Burası Azərbaycan prospektidir və burada velosiped zolağında park edilən avtomobillərin sayı hesabı yoxdur. Olar saxlamaq? Olar. Olmaz axı, bura velosiped zolağıdır. Onda gedək. Cərimə olmadan ehtiyat eləmirsiniz? Eləyirik. Amma saxlayırsınız? Nə, hamı saxlayır deyə, biz də saxlayırıq. Axşam da ona görə? Bəli. Mirza Əliyev küçəsi, Qış Parkın ətrafı. Görünən odur ki, gecənin qaranlığından istifadə edənlər burada daha çoxdur. Avtomobil saxlamaq olar burada? Olmaz. Bəs niyə saxlayırsınız? Elədiyi də tələm-tələsi oldu da bir dənə ona görə. Bir velosipedli buradan necə keçsin? Keçə bilməz qardaşım, düz insan bura. Bəs cərimə olunmaqdan ehtiyat eləmirsiniz? Dolarıq da, nə olar ki. Bir dəfə eləyərik, daha ikinci dəfə eləməliyik. Burada olmaz bilirsiniz də. Amma saxlamaq istəyirsiniz. Yo, madam götürüb çıxıram. Sovet dövründə tikilən yaşayış binalarının birinci mərtəbəsində və ya zirzəmisində restoranların tikilərə istifadə edilməsinə şahid oluruq. Ötən gün isə belə bir obyektdə yanğın oldu və üst mərtəbədəki yaşayış evlərinə ciddi ziyan dəydi. Bəs binaların altında belə obyektlərin tikilməsi və ya istifadə edilməsi qanunidirmi? Əməkdaşlarımız mövzunu araşdırıb. Fevralın 22-sində paytaxtın İzmir küçəsindəki restoranların birində yanğın hadisəsi baş verdi. Yanğın yaşayış binasının zirzəmisindəki İAŞ obyektində qeydə alındı və yanğın nəticəsində evlərə də kifayət qədər ziyan dəyib. Bu isə yeni bir məsələni gündəmə gətirdi. Ümumiyyətlə, yaşayış binalarının birinci mərtəbəsində və yaxud zirzəmisində qeyri-yaşayış sahələrinin qurulması qanunvericiliyə uyğundurmu və belə olan halda hansı təhlükəsizlik qaydalarına riayət edilməlidir? Bəzi çox mənzilli binalarda, hansı ki sovetlər dövründə inşa olunub, onların birinci mərtəbələrindən qeyri-yaşayış sahəsi kimi müxtəlif ticarət, xidmət obyektləri kimi istifadə olunur. Müvafiq olaraq vətəndaşlar ilk növbədə
müraciət edirlər rayon icra hakimiyyətlərinə. Rayon icra hakimiyyətləri həmin yerin obyekt olma imkanlarını araşdırır, eskiz layihəni onlardan tələb edir. Həmin eskiz layihə əsasında vətəndaşlar həm Şəhərsalma Arxitektura Komitəsinə, həm rayon icra hakimiyyətinə müraciət edirlər. Onların əgər hər hansı bir gediş-gəlişə maneçiliyi yoxdursa və qeyri-yaşayış sahəsinin tikintisi ilə bağlı hər hansı bir çətinlik olmadığı halda müvafiq icazələr verilir. Çox mənzili yaşayış binalarının birinci mərtəbələrində, zirzəmlərində fəaliyyət göstərən obyektdə tez alışan, parklamaya meyilli maddələrin istehsalı, daşınması, ambarlanması, saxlanması, yanma qabiliyyəti yüksək olan mal materialların çox mənzili yaşayış binalarının birinci mərtəbəsində fəaliyyət göstərən obyektlərdə saxlanması, istehsalı, yəni bu yanğın təhlükəsizliyi baxımından həm də binanın ümumi təhlükəsizliyi baxımından yəni yol verilməzdir. Nəzərə almaq lazım ki, burada baş verən hər hansı bir yanğın qısa zamanda geniş bir əraziyə yayıla bilər və həm orada yaşayan insanlara, həm də digər şəxslərə də həyat və sağlamlığını təhlükəyə atmış olar. Qaz xəttinin yalnız kombini istifadə edilməsinə icazə verilir və qaz xətti birbaşa olaraq 1-ci mərtəbəyə daxil ola bilməz. Yəni çöldə əgər kombi qurulur və qaz xətti o kombiyə verilir, amma xüsusi plitələrdə və yaxud hamam otağında qazla işləyən avadanlıqların istismarına icazə verilmir. Bu qeyri-yaşayış obyekti olduğu halda və müvafiq olaraq su və elektrik enerjisi də dəyişdirilərək onlar qeyri-yaşayış obyekti kimi qeydiyyata alınır. Belə hörmətli tamaşaçılarımız, bu saatlıq bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və ya narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsinin bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekom və Sitinetdə 10-cu, Connect TV-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Saat 15-də təkrar görüşənədək. Hələlik.